istedadlardan söhbət düşmüşkən, dostlar, sizi daha yaxından tanış edə biləcəyim bir şəxs var ki, o da Arzu xanım Muradovadır ki, baxın görün daş üzərində nələr hazırlayır bu xanım. Şuşamız, Laçınımız, Kəlbəcərimiz, xarı bülbülümüz, hamısı bax elə buradadır. Və əslində bizim Arzu filologdur, amma filolog olmasına baxmayaraq yaradıcılığı sözün əsl mənasında çox gözəl bir yaradıcılığı var ki, bu yaradıcılığı sizə təqdim etməkdən yalnız biraz qürur hissi duyuram. Çünki istedadlı qızımız varsa, istedad basılmaz vətən, əvəz yerə deməyiblər. Arzu, mən bu şəkilləri çox bəyəndim. Arzu Muradova, bizim görürsünüz ki, filologumuz. Bu nə gözəl bir istedaddır, bu nə gözəl bir yaradıcılıqdır. Sən öncədən rəsim çəkməyi mi sevirdin, yoxsa daha sonra başladın? Əslində, incəsənətə mənim elim uşaqlıqdan gəlir. Rəsim çəkmək, şiir oxumaq, nələrsə öz əlimlə düzəltmək çox sevmişəm. Və ailəmin dəstəyi, yaxınlarımın necə deyərlər, bu fəaliyyətimə olan marağı mənə bu işdə daha da təkmilləşməmə səbəb oldu və bu mənim bir xobbimdir. Əslində sizin də dediyiniz kimi. Ay, bu nəsə var içində. Bunu sizə gətirmişəm, adaşı hədiyə edəcəm sizə. Bəli, və artıq özümü təkmilləşdirdim bu prosesdə, bu işdə. Heç bir dərsə getməmişəm, müəllim yanına getməmişəm. Sırf öz üzərimdə işləyərək belə bir ikinci xobbi edindim deyək. Demək, şuşamızı çəkmirsən. Bir də xarı bülbülü bəyəndim, dostlar. Bax, elə onu da götürəcəm. Xarı bülbülü də çox bəyəndim. Rəngi də elə əsir. Bax, bu daşların üzərində yaxşı şəkil çəkmək, rəsim əsəri yaratmaq haradan ağlıma gəldi? Əslində, bu işlə mən 5-6 ildə artıq məşğulam. Hələ bağda oturmuşdum və orada bilirsiniz də çaydaşlara gözəl təbiət insanı valeh eləyir. Və yerdən çaydaşlarını görüb belə bir ilhamlandım. Və bilirsiniz, Azərbaycanın bir gözəl təbiətini, atributlarını, ornamentlərini maqnitlər üzərində daha çox da, yəni görür turistlara hədiyə etmək üçün. Və belə bir fikir qərara gəldim ki, daş üzərində çəkeyim və mənə xaricdə yaşayan həmvətənlərimizdən çox sifarişlər gəlməyə başladı. Rusiyadan, İsveçrədən ki, oradakı öz dostlarına, bizim xarici qonşularımıza hədiyə edirlər Azərbaycanın gözəl yerlərini, Qız Qalasını. Həqiqətən gözəl fikirdir, gözəl hədiyədir. Yəni, bax, bu cür hədiyəni götürmək olar. Sən bunu indi soruşuram, görəm, yağlı boyla çəksən yoxsa? Çünki hal-hazır görən boydan bizim bir zəngimiz var, Anar bəy. Günaydın, Anar bəy. Günaydın, Seyrət xanım. Salamlayıram sizi. Azərbaycan xalqını təbrik edirəm. Göz aydınlığı verirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Qazilərimizə Allah kömək olsun hamısına, Allah şəfasını versin və başda Ali Baş Komandan olmaqla hamını təbrik edirəm. Goranboydan sizə salamlar. Təşəkkür edirik. Goranboy əhli necə idi, necə sevindi bu qələbəyə? Yenə də hamı Bakıdakı kimi küçələrdə idi bayraqlarla. Bəli, sevinci həddən artıqdı xalqın. Goranboylular mərd durubdu, namərd düşmənə qarşı həmişə vuruşub, düşmən bizim qarşımızda həmişə aciz olub. Ay, bax, bu sözləri həqiqətən çox sevirəm və eyni zamanda həqiqəti vurguladığınızı istəyirəm ki, bütün dünya ictimaiyyət də bunu anlasın ki, biz Azərbaycanlılar öz torpaqlarımız uğrunda artıq 30 ildən sonra savaşa başlamışdıqsa, onları almadan geri çəkilə bilməzdik. Təşəkkür edirəm sizə. Buradan da bütün Goranboya, bütün Goranboyluları salamlayıram. Günaydın deyirəm Azərbaycana və Goranboya da. Unutmursunuz ki, siz də canlı yayıma zəng edək, fikirlərinizi bildirə bilərsiniz, qələbə ilə bağlı sevincinizi bizimlə paylaşa bilərsiniz və eyni zamanda, dostlar, zəng etməmiş İşdən də qabaq unutmayın ki, əgər sizin də rayonda, bölgənizdə, qəsəbənizdə istedadlı şəxslər, kəslər varsa, söhbət təkcə uşaqlarımızdan getmir, yeni yetmələrdən də gedə bilər, böyük şəxslərdən də gedə bilər, fərq eləməz. O istedadlarla bizi tanış edin və proqramımıza çıxaraq öz yaradıcılığını və təqdimatlarını təqdim etsin. Necə ki, bax, bugün Arzu Muradova daş üzərində gözəl bir əsərlər yaradıb, şuşamızı yaradıb, xarı bülbülümüzü yaradıb. Daha sonra bizim eyni zamanda Laçınımızı və artıq çoxdandır görmək istədiyimiz bölgələri bizim üçün hazırlayıb. Arzu, bir dəyə zəhmət olunsa mənə ki, bu şəkilləri çəkməmişdən öncə, yağlı boyadan istifadə edirsən, yoxsa akvareldən? Əslində, fərqli boyalardan istifadə etməyə çalışıram. Yoxlayım, görüm ki, hansı daha gözəldir. Daha çox qulaşdan istifadə edirəm və üzərindən şəffaf sprey ilə sabitləyirəm ki, bəli, şəkil öz gözəlliyini itirməsin. Əslində, bunu insanlar böyük daşların üzərində də gözəl bir fikirdir, hədiyə olaraq. Yəni, insana əminəm ki, bu cür bir hədiyə bağışlasalar, çox xoş olar. Yəni, nə yalan deyim, küçədə gördüyümüz daşlardan, daş parçalarından görün necə gözəl bir sənət əsərləri yaratmaq olar. Bugün bizə nə hazırlayacaqsan? Bugün təbiət çəkəcəm, Qarabağın təbiətini çəkəcəm, Xudafərin körpüsünü.
Və bir dənə daşı deyək ki, bax, bu cür əsəri hazırlamaq üçün nə qədər müddət lazımdır? O mənim ilhamım falan hamısını yəni demək istəyirəm. Bəli. Əslində ilhamından asılıdır. O qədər olur ki, sevinclə otururam, belə tez çəkirəm ya da ki, daha şəkil çətindirsə daha gec proses əmələ gəlir. Və belə yəni təxmini 20 dəqiqə, 25 dəqiqə daha çox da sürə bilər, amma hazır bu qədər olur. Və eyni zamanda soruşur ki, ümumiyyətlə sifarişlər necədir? Bax bu cür əsərlərə hal-hazır çəkirsən, paylaşırsan sosial mediyalarda insanların marağına səbəb olurmu? Bəli, insanlar bilirsiniz, məncə hər insanın içində incəsənətə bu meyli və sevinci var, sevgisi var və istəklər çox olur. Marağa çox səbəb olur. İnsanlar hamısı yazır, sifariş etməyə çalışır və mən daha çox hədiyyə etməyi sevirəm sözün açığı. Bunu bir biznes kimi yox, daha çox içimdən, ürəyimdən gəldiyi üçün mən bu işlə məşğulam. Və yəni kim xoşuna gəlirsə onu mütləq hədiyyə edirəm və xaricdə yaşayan həmvətənlərimə də göndərirəm. O, nə qədər özü qablaşdırması da artıq arzunun xüsusi qablaşdırması var. Qablaşdırması da xüsusi ilə sizə çatdırır dostlar. Günaydın Əziz bəy, hardan yığmısınız bizə? Baxıram televizorun xodunu almışam. Baxırsınızmı indi bizə? Hə, qırmızı köynəkliyə baxıram, o qursa da jurnalistimizdə. Elə jurnalistimiz deyil sizlə danışan, ay Əziz bəy. Hə, Allah canı, görürəm, baxıram, yumurta görsədir mənə, nə bayramı rübari. Yumurta deyil, Əziz bəy, daşdır, daş. Hə, nə olar, Allah canı sağ eləsin, Allah sağ olsun, canı sağ eləsin. Bəli, bəli. 63 yaşım var, bütün Bakıda indi gedəmirəm, axsayıram, güllə də ayağımda var hələ. Vay vay, Allah şəfa versin. Dostlarıma salam deyirəm, bayramlar mübarək. Çox sağ olun, çox sağ olun, ay Əziz bəy. Bax, əsgərdə olublar mənim üçün, Malik var dostum Sulutəpədən, Gülahi var Bakillərdə, indi gəlib deyirlər hərdən mənə can. Can, gəlib deyirlərmi sizə, nə xoş bizə. Hər, gəlib deyirlər mənə can, Allah hamısını canı sağ olun, Gülahi gəlir, Malik gəlir. İndi hansı ara, indi bu haradasınız bu dəqiqə, haradasınız? Bir dəqiqə, bir günləri mənim qoşumum Qarabağda 40-dır, ora gedəcəkəm indi. Gedəcəyiz sonra. Hə, ömrümüzün daha Çıxalov küçəsidir, ömrümüzün daha, mən nizamlı 23-də olam. O zaman dediniz ki, bugün bizi salamlamamış, gedə bilməzsiniz. Allah Teala hamımızın canını sağ eləsin, pəşşahımızın, pəşşah mən demirəm patronumuz. İlham Əliyevin də Allah canını sağ eləsin, Mehribanın da, hamımızın heç üzündə. Çox sağ olun. Əlbəttə ki, Əli Başkomandanımızın xanımı Mehriban xanımın Allah canını sağ eləsin. Yaxşı ki, bizim bax, bu cür rəhbərlərimiz və bizim ölkəmizi idarə edə biləcək nümunəvi siyasətçimiz, nümunəvi kəslərimiz var. Təşəkkür edirəm siz, Əziz bəy. Çox sağ olun. Bu səhər-səhərdə bizi salamlayıb, daha sonra artıq yola çıxırsınız. Və əlbəttə, gözəl deyil, qırmızı koftalı bir dənə qız oturur, bir dənə bir aparıcı oturur, əlində də deyil yumurta. Yəni, həqiqətən, çünki onlar əslində biz efirə yayımlanırıq, yayımlandıqdan bir neçə dəqiqə sonra onlar bizi görürlər. Yəni, ehtimalı efirdə biz danışan zaman bizi həmin dəqiqə effekti görmədiyinə görə çaşbaş qalır ki, aparıcı yaxşı mənimlə danışır, amma efirdə danışmır mənimlə, bu necə baş verir? Baxın, bu bu cür baş verir. Çünki efirə yayımlandıqdan bir neçə dəqiqə saniyə sonra siz onu görürsünüz deyənə elə bir təəssürat yaradır. Amma televizorun səsini alıb, telefonun dəstəyini qulağınıza yaxın etsəz, mənim rahatlıqla və efirimizin qonağını rahatlıqla işlə biləcəksiniz. O zaman deyirəm, gəl işimizə başlayaq. Bugün gözəl bizim Qarabağımızın təbiətini bizə bir vəsf eləginən sənət əsərlərində və çayımızı da unutmursan içməyə. O zaman nədən başlayırıq biz? Daşımızı nəsə yub təmizləyir, artıq təmizləmək istəyir var mı? Bəli, yub təmizləyirəm, çünki bilirsiniz də küçədən götürdüyümə görə. Bir də bunu neçə müddət saxlamıyorsa, bu daimi qalır, ömürlük qalır. Əslində, bəlkə də bir neçə vaxtdan sonra rəngi bir az sola bilər, amma belə gözəlliyini... Yəni, su dəyməsə, bir şey olmasa... Su dəyə də bilər hətta. Dəyə də bilər. Bəli. Ki, rahatlıqla saxlamaq olar. Əslində, gözəldir və evimizin bir köşəsində, bir bucağında bunu saxlaya bilərik. Çox gözəl bir şeydir. Mən sizə təşəkkür edirəm, Arzu. Bunlardan hansını birini mənə hədiyə verəcəksən? Hansını istəyirsiniz, laf hamısını hədiyə edə bilərəm. Deyirəm, gələk səni dünən çağıradım. Dünən Zəhra Bədərbəli bizim qonağımız idi, Şuşalı qızımız. Geyimi də xarı bir-bir idi. Bax, gələk bu Zəhraya gedir. Hətta icazə versən, mən bunu Zəhraya çox götürəm. Çünki biz onunla bərabər düşündük ki, inşallah Şuşamıza tezliklə gedəcək və orada şüydlü plov yeməyə gedəcək. Sən də özünü aparar. İnşallah. Bayaq
necə deyirlər, fürsətdən istifadə edərək indi istəyirəm Azərbaycan, bütün Azərbaycan xalqını bu qələbəmizlə təbrik edim. Həqiqətən də biz çox içdən, o qədər fərqli bir hissdir ki də, qürur duyuruq və sevincli qürurdur. Var olsun başqama, Ali Başkomandanımız, ordumuz, Azərbaycan ordusu ki, bu 30 ildir gözlədiyimiz gün nəhayət ki, gəldi, çatdı. Həmişə deyirdik ki, o gün olsun, nəhayət bugün o gündür. Nəhayət və... o gün, bax, məhz bugündür. Bəli, mənim belə bir arzum var ki, inşallah Şuşaya gedib, orada o təbiəti görüb, daş üzərində əksərəmək. Onu qəşən vəsb edəcəksən o zaman, gözünlə görüb, gözəl vəsb edəcəksən. Bəli, o çox gözəl bir duyğudur, o təbiəti görmək, hiss eləmək. Arzu xanımımız neynir? Arzu xanım, necə gedir işlər? Nəzərinizə çatdırım ki, dostlar, bizə indi qoşulan izləyicilərimizə qeyd eləmək istəyirəm ki, Arzu xanım, bax, gördüyünüz kimi daş üzərində Şuşamızı, xarı bülbülümüzü, bütün bizim işğalda olan, vaxtıykən olan, indi artıq azad olunan bölgələrimizi daş üzərində gözəl rəsim əsərləri ilə vəsf etmişdir və bu daş üzərində olan gözəl rəsim əsərlərindən də bu günləri bizə Qarabağın təbiətini vəsf edəcək, yox, Arzu xanım? Və Xudafərənin körpüsü. Fərək körpüsünü. Xudafərə. Xudafərə körpüsünü, bəli, bəli. Nə gözəl, nə gözəl. İşlər gedir, hal-hazırda davam edir. Bitməyə bitməmizə hələ bir 20-30 dəqiqə var. Bəli, bitəcək. O zaman siz yavaş-yavaş arzu davam eləsin. Biz isə hərbi jurnalistimizə keçək və görək. Necə gedir işlərimiz? Artıq bitirirəm. Aha. Bu gördüyünüz kimi arxada səma, Azərbaycan bayrağını əks etdirməyə çalışdım. Burada indi insan çəkəcəm Azərbaycan bayrağını. Bu da Xudafərin körpüsüdür. Afərin, o da zaman siz davam edin. Mən də istəyirəm sizi, bizi Arzu xanımın gördüyü işlərlə də daha yaxından tanış edim. Gözəl bizim Şuşamızı, Qarabağımızı, Laçınımızı, Kəlbəcərimizi və eyni zamanda da bizim çox sevdiyimiz və artıq qoxusunu çox Qandır özlədiyimiz xarı bülbülümüzü o qədər gözəl vəsf edib ki, bu əsərləri sevməmək, bu əsərləri həqiqətən də böyük bir ürək sevgisi ilə yanaşmamaq mümkün deyil. Çox gözəl əsərlərdir və bu əsərlər də artıq bizim evimizi, studiyamızın bir güşəsində olacaq. Və tezliklə də biz də gedib Qarabağa çıxıb artıq xarı bülbülümüzün qoxusunu elə Qarabağda almış olacaq. Arzu xanım, sizi xayiş edim yanıma, mümkünsə, elə mikrofonu da götürüm. Bu günləri Aygün xanım bizə tapa bilmirəm, hansı düzəltdiyiniz? Aha, burada. Onu da aparıblar, o da yoxdur. Hal-hazırda, bax, bu günləri, Əlbura bilər yaratı quruyub mu? Bəli. Bax, hal-hazırda bu günləri, Arzu xanım, nə düzəltdiniz? Bizə bax, bunu bir daha deyə edirsiniz. Bu, deməli, arxada gördüyünüz Azərbaycan bayrağı fonunda düzəltməyə çalışdım və Xudafərin körpüsüdür, üzərində Azərbaycanımızın bayrağı. Və Qarabağımızın təbiəti. İndi Ayta xanım qeyd elədiyi kimi, artıq Qarabağa gedib görəndən sonra, o təbiətin ecazkarlığını görəndən sonra, özü Arzu xanım cüsləm, təbiətin ecazkarlığını görəndən sonra bu daşların üzərində daha yeni bir rəsimlər yaradacaq və yeni gözəl rəsimlərlə bizi sevindirəcək. İstər xarı bülbülümüzün qoxusunu alacaq, istər Şuşamıza gedib, Şuşamızda bir özəl gün yaşayacaq, istərsə Kəlbəcərimiz, istər Qubadlımız, hamısını gezə-gezə bütünlüklə Qarabağımızı gəzib, bax, oranın gözəl təbiətini vəsf edəcək bizim inşallah Arzu xanım. Bundan sonra, düzdür mü? Bəli. Təşəkkür edirəm sizə. Bunları bilirəm, siz bayaq da qeyd edəcəksiniz ki, mən satış məqsədi də etmirəm, amma əminəm ki, siz bugün müraciət edən hər kəsə ödənişsiz verəcəksiniz bunu. Bəli, bəli. Ödənişsiz hər kəsə verəcəksiniz. Bu qədər vaxtınız çatacaqmı sizin? Gəlin deyək ki, heç olmasa bir limit qoyaq. Yəni, əslində mənim sizin əməyinizə ürəyim ağrıdır ki, bütün gün siz çünki çalışırsınız, çalışmaqdan da başqa bütün bu gözəllikləri yaradırsınız. Hətta Arzu xanımız bizim filoloqdur. Bizə bugünə bir özəl şeirlərdə nəsə var? Bəli, şeir səsləndirmək istəyərdim. Çox sevdiyim bir şeir var, Bülbül adlanır. Zaur Abdullanın şeiridir. Xarı bülbülümüzə vəsv eləyək. Bəli. Vətən bağı əl-əlvandır, ətrin gəli, xarı bülbül. Can atıram nə zamandır, gəlim sənə sarı, bülbül. Yağı zalım yoluna rahat, yaxındayam, lap çata-çat. Sən bir təhər başını aldat, Yubat qışı, qarı, bülbül.
Dönmərəm bu haq yolumdan. Qoy eşitsin bütün cahan. Qəlb evimdə yuva salan, yox et intizarı, bülbül, yox et intizarı.